Böyük insanları xırda əməlinə də Allah fikir verir. Tabi, kiçik insanlar, dərsdə həmişə 2 alan, bir də 3 alsa, müəllim deyir, maşallah, yaxşılaşmışsan. 5 alan, 4 alan da qınayır onu. Dərs oxumursan, valla. 4 alanı qınayırlar, 3 alanı tərifləyirlər. Bu nədir? Yəni, Allah bəzi adamlar o qədər yüksəldi ki, xırda bir məsələ çıxan kimi deyir, bu niyə belə elədir, nəsən? Sən niyə belə edirsən bunu? Qalə məsumlardan biri, İnnə İbrahim bəəsə Yaqub ilə rahibin minər ruhban. Həzrəti İbrahim bir nəfəri Yaqubu, Yaqub peyğəmbəri göndərdi bir nəfərin yanına. Ruhban, rahib burada abid, abid kimi tərcümə ediblər. Yəni abid yanına göndərdi, ged ondan görüş. Fi hacətin bir məsələ ilə bağlı İbrahim göndərdi kimi Yaqubu, Yaqub peyğəmbəri, Həzrəti İbrahim. Fələmmə rəəhü rahib, elə ki onu rahib gördü, elə güman elədi həsibəhu İbrahim. Sən İbrahim peyğəmbərsən, rahib görən kimi, abid görən kimi Yaqubu, sən İbrahimsən. Dedi ki, yo, mən İbrahim deyiləm. Mən İbrahim deyiləm, ləstu bi İbrahim, və lakinni Yaqub ibni İshaq ibni İbrahim. Mən İbrahimin nəvəsiyəm, yox, İbrahim deyiləm. Niyə deyirmiş, indi məsələyə baxın da, niyə buna qayıdıb, deyib sən İbrahimsən? Qocalıb biraz sima baxımdan, Yaqub. Deyib sən İbrahimsən, yəni nütöz qocaldın sən. Fəqalə ləhur rahib, fəmə bələğə bikmə ərə minəl kibr. Minəl kibəri, kibər üzr istəyirəm. Sənə nə baş verib, belə qocalmışsan sən? Allah saxlamış, o yürək direk verən adamlı olur. Biraz adamı görən kimi, biraz xəstələnən kimi tez adam, nə olub sən, niyə arıqlamışsan belə adamı bir, onsuz da yazıq düşüb dərdə sərəm, o tez adam adama deməz ki, bu hər şey dərdi, niyə adamdır. Bunu adama deməz ki, niyə arıqlamışsan, o da deyir, heç nə, biraz yüngülvarı xəstələnmişəm, sonra qaçır o yana bu yana, doğrudan da püskünə qalır adam. Nəsə, bunu keçək. Bu da qayıtdı ki, niyə belə qocalmışsan, nəsən? Kimə dedi? Yaquba. Yaqub peyğəmbər bu normal haldır da. Yəni, siz Allah ona baxın. Qal, Allahu Əl-həmmu və ləhuznu və suqnu, xəstəlik, dərd, qəm, bu insanların bu çətinliklər. Qocaqdı da məni. Yaxşı, normal bir danışıqdır. Bunu deyən kimi, qurban olduğum Allah, hətta əvhəlləh iləyh, ya Yaqub, Allah vəhiy elədi Yaquba. Yaqub, dübəli ya Rabbən aləmin, şəkəftən ilə libat, şikayət elədi, nə elə bil? Şəkəftəni? Biz gündə deyirik ya bunu, maşallah. Allah bizi ilə ədaləti ilə davranmır ki, fəzli ilə davranır. Bizə çox şeylər keçib qurban olmana. Şəkəftəni, Yaqub da başa düşdü. Fəxərrə, sacidən ələ ətəbətil bab. Allahın dərgahında getdi səcdəyə, yəqul Rabbilə əud. Allah söz verən bir də belə danışmaram. Birbaşa getdi ya səcdəyə, daha qayda, nə iləmişəm, nə məsələ idi bu ad, Yaqubdur o. Oldu ya Rəbbəlanə, mən bir də belə demərəm. Bitti, qutardı. Məndən bir də belə söz işitməzsin. Allah dedi ki, Yaqub, oldu, mən də qəbul edim sənə. Çox təəssüf olsun ki, Allahdan bəşər giləylənir, Allahdan giləylənməzdər. Kimdənsə Allaha giləylənmək olar. Kimdənsə yeri düşəndə kiməsə də giləylənmək, şikayətlənmək olar yeri. Yəni, canımdan xəstələmişəm, həkimə gəlim şikayətlənməyim ki, deməyim ki, yox, Allah xoş gedməz. O deyir, ağrıyan yer vidinən belə idi. O deyir, mən nə bilim sən aran ağrı. O, normaldır o. Orada, məsələn, yox, mən deməyim, yox, qarış ki, xəstəlik, tərdi, nə həkimi də çədi, niyə zalma ki, nə? Ha, bir də var həkimə deyəsən ki, bu qədər yaxşılıq elədim, Allah mənə niyə belə elədi, bu şikayət. Bu səbri cəmil deyil. Bunu deyiblər ki, qoyun kənara. Əgər Allahdan şikayətlənməsən, Allah sənə güc, qüvvəti çoxaldır. Bəlalarda yaxşı tab gətirə bilərsən. Praktik tərəfi bu idi. Müsibətlərdən uzaq çıxarsan. Nələr ki, sənə hazırlamışdı, onları verər. Nasıl bu başıma gəlib də? Bunu belə dedim, nə olacaq? Elə dedim, nə olacaq? Qoy, heç olmasa o xeyir nədə, onu götürüm də. O elə danışanda heç xeyir də gəlmir. Elə danışanda olmur, xeyir də gəlmir.